Bu kimdir? Nəyə görə bunu bu cürə etdi? Məhərrəmli ayında bəlkə də çoxlar deyəcək, niyə bu belə bir toy, belə əyləncə? Sadəcə olaraq bizə bunu bəyan etmək istədi, ürəyi açılmışdı. İstədi ki, bu sevgini bütün Azərbaycan xalqına bəyan etsin. Onun yarı kimdir? Ha, artıq studiyamızdadır o da. Biraz sonra onu da dəvət edəcəyik. Amma bu xanım indiyənə qədər heç evlənməyib. Bəzən yəni, şu aləmdə müğənnilər var ki, gizlim evlənirlər, toyları olur. Yəni, cəmaata bildirmirlər, amma bu xanım bəyan edir ki, inşallah məhrəmlikdən sonra mənim toyum olacaq. Kim olar sizcə bu? Ha, tamaşaçılarımız. Bilirsiniz? Bilirsiniz kimdir? Alqışlayaq Səidə Sultanı. Başqa plan verin, planı qabağından keçmək istəmirəm. Səidə, Aycan. Xoş gəlmişsən. Ay, xoş Mikrofon var olsun. Sənin özündə. Hə, doğrudan istəyirəm. Kefin necədir? Oy. Geymişdin yenə qədər libas bu cürə? Nəyidir? Əslində, düzün deyim, çox ağır bir məsələdir bu gəlinlik. Gəlinlik. Uy! Necə oldu? Bir başıva gələnlər bizə deyə olduğu kimi, yəni üstünə qoymaq yox. Deməli, belə, olduğu kimi danışaq. Baxıram nə vaxt sizin verilişəm. Hı-hı. Görürəm ki, sən Zaur, qəşəng burada şovlar göstərirsən. Hı-hı. Hamını belə. Sən etdiyin şov deyil, yəni olan. Yox, mən ki, ayıb olar ya. Bu nə ya? Aha. Mən də qərarı aldım ki, qoy elə gəlin bu verilişdə. Bəyan edəsən ki, bəyan eləyəm və canlı-canlı hər kəs bilsin. Nətər elədim. Deməli, internetdə, mən doğrudan da o, sosial şəbəkədə evliyə mən bir tər baxırdım. Amma sən yarvı istədiyi orada tapmışsan. Əslində, mən də bir tər baxırdım. Çox elə şeylərə gülürdüm ki, elə bir şey ola bilməz. Elə bir şey. Amma həyat elə qəribədir ki, insanın başına gətirir də. Bir də görsən ki, xoşuna gəlmədiyin bir şey sənin həyatında baş verir. Ola bilərmi? Ola bilərmi? Bax, sən dedin ki, nömrəni də verdin, prodüser söylədin ki, özünüz danışın. Mən həyat yoldaşımı görmək istəyirsiniz, dəvət edin bura. Bəs mən dedim də. Birdən ola bilərmi gəlməsin, elə libasda qalasan, gəlinlik libasında. Yox, inanmıram, gələr. Gələcək. Mən ki, bu qızı qoyub gəlməmək olar. Doğru, yəni zarafat salmayaq, doğrudan gələcək səncə. İnanıram, gələr, yox, gələr. Niyəm, gələr səncə? Səidə, mən Səidə inanıram. Səidə söhbət getmir, səni bir nəfər... Yox, Səidə inanıram, nəyə görə? Çünki Səidə elə durduğu yerdən üzr istəyirəm ağzına gələn şeyi danışmır. Ha. Deyirəm, sənin yarın efirə çıxsa bu cürə bəyan etsə ki, mən evlənirəm belə ilə filan, sən də gələrsən onun yəni niyə? Düzgün sevgi varsa istəyir dağa çıxsın desin. Düzgün sevgi varsa, məhəbbət sevgi varsa, harda deyirsən sən açıq-aşkar deyə bilərsən. Çünki bu doğrudan da sevgidir. Mənə dedi, get Zaurun verilişinə, mən də gələcəm oran. Mən dedim ki, nə güzəl. Ərəvat yox, hələ də. Hələ duyanda. Hələ inşallah olacaq. Olacaq. Özünüz fikirləşdik. İki cütlük fikirləşdik ki, belə bir şeyi efirdə bəyan edəsiniz. Mən də razılaşdım. Yəni, mənə bu əksinə özümə də xoş gəldi. Çox tamaşaçılar üçün də maraqlı olar ki, sənin yarın necədir? Birazdan gələcək inşallah. Necə bir yar seçmişsən özünə? Niyam, yaraşar mı səncə bunun yarı özünə, yoxsa bununla gözəl olacaq, belə deyək. Əsas odur, boyları... Uyğun gəlsin. Boy, yox, elə qadın nə qədər biraz xırdamırda olsa, elə bir o qədər yaxşıdır. Kişi hündür olmalı da. Yəni, gördün ki, biraz nəsə eləyib, şillə vura biləsən də. Yəni. Gəlin, belə eləyək. Samirə xanım, siz gözəl bir ifa təqdim edin. Biz sizin ifanızdan sonra həmin bəyi dəvət edəcəyik. Əyləşin siz.